Məhkəmə iclasından buraxılmışam mən. Məhkəmə iclasından buraxmışam, mənim sirimə sifətimə baxın. Buraxıblar məhkəmədən, polis əməkdaşlar yenə gəliblər. Mən iş yükləmək istəyirlər oğurluqla bağlı. Məhkəmə iclası məni buraxıbdı, gəlib durublar burada. Bizi iş eləyirlər, bizə tənqid eləyirlər. Xahiş edirəm, yəni mənim görürsüz vəziyyətimi. Ayın 6-sından məni saxlayırlar podvalda. 4 gündür məni öldürürlər, döyürlər. İndi gətiriblər məhkəmə, gör narkotik qəbul eləmişəm. Məhkəmə iclasından buraxılmışam. Və əməkdaşlar hələ də məndən əl çəkmir. Xahiş edirəm dövlətindən kömək eləsin. Xətai rayon polis idarəsində 4 gün işgəncəyə məruz qalsa da etiraf edici ifadə verməyən, daha sonra Xətai rayon məhkəməsinin azadlığa buraxdığı şəxs yenidən zorakılıqla saxlanılıb. Belə ki, bir neçə saat əvvəl sosial şəbəkələrdə müraciəti yayılan şəhər sakini qanunsuz olaraq yenidən həbs olunacağı təhlükəsi və törətmədiyi cinayətləri polis idarəsində işgəncə ilə boynuna götürməsi ilə bağlı ictimaiyyətə müraciət edib. Polislər isə elə jurnalistlərin gözü önündə məhkəmənin azad etdiyi adamı həbs ediblər. Nə istəyirlər? İstəyirlər ki, oğurluğu boynuma götürüm, 2 dənə epizod. Halbuki heç biri mənə məxsus deyil. Yəni, bundan əvvəl məhkumluğum olub, amma az yaşlı olmuşam itkin cinayəti törədəndə. Çıxmışam, cəzamı çəkmişam. Və xahiş edirəm dövlətimdən, vəziyyətimdən kömək eləsin. Sən niyə aparmazsın abi? Bədəniniz göstərək. Efsəniz polis bölməsi. Hayat edirsiniz. Niyə, niyə aparırsınız? Bax, məhkəmə buraxıbsa adamı. Yox, yox. Hey! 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 Belə bir şey. Ay, işləmə, işləmə, ay, biləlik. Mama, işləmə. Hey! Cənab prezident. Məhkəmə sizi buraxıbmı? Buraxıb. Hörmətli polis əməkdaşlar, adam məhkəmə buraxırsa siz hansı haqla onu aparırsınız? Yox. Hansı şey? Hətayı var. Bir yetkili cavab verəcəkmi? Adamı məhkəmə buraxırsa, niyə götürüb aparırsın adamı? Hər bir adamı məhkəmə cərimə edibsə. Sakit dur, maşın arxalarında.